Ukrayna prezidenti Zelenski qərargahında video çəkib və özünün Kiyevdə qaldığını vurğulayıb. Qala TV oxu Azad istinadən xəbər verir ki, bu barədə onun video müraciətində deyilir. Budu Kiyev axşamı ofisimiz. Bazar ertəsi axşam. Bugün mübarizəmizin, müdafiəmizin 12-ci axşamıdır. Hamımız yerimizdəyik, hamı işləyir. Hər kəs lazım olan yerdədir. Mən də Kiyevdəyim, komandam mənimlədir, deyə prezident qeyd edib. O əlavə edib ki, Kiyevdə qalır. Mən burada qalıram, Kiyevdə qalıram. Bankovada gizlənmədən həm də heç kimdən qorxmuram. Nə qədər ki, vətən müharibəmizdə qalib gəlmək lazımdır, deyə Zelenski deyib. Kожен там, де повин. Я в Києві, моя команда зі мною. Тероборона на місцях, військові на позиціях, наші герої, лікарі рятують.